kesimi yandıranı gösterdiler. İyi şirket. Son günlər sosial mediyada sərhədlərdə gömrük əməkdaşları ilə vətəndaşların qarşı durmasını əks elətdirən çoxsaylı videolar yayılır. Məsələn, Sınıq Körpü keçid məntəqəsi olması iddia edilən bu görüntülərdə gömrük işçisinin vətəndaşlarla davranışı sosial şəbəkələrdə qınaq obyekti olub. Başqa bir görüntüdə isə gömrük işçisi olması ehtimal edilən şəxs qadına qarşı zor tətbiq eləyir. Təkcə Sınıq Körpü məntəqəsi deyil, Astara, Biləsuvar gömrük məntəqələrində də eyni durumla bağlı şikayətlər var. Astara gömrüyündə durumla bağlı vətəndaşların dedikləri. Orada həddini artıq incidilir. Kasıb cəmat ora nəyə gedir? Ona görə gedirlər ki, evləri üçün lazım olan ərzaq məhsullarını alıb gətirsin də. Onların da başına min cür oyunlar gətirirlər. Ora ancaq azab, əziyyət, insanları incidən, söyüş yeri, nə pis şeylər var, hamısı kömrüyün qabağındadır. İnsanları incidirlər, əzirlər. Dava-dalaş edirlər, imkan vermirlər ki, millət, cəmat o başdan, bu başa, bu başdan o başa bir şey yaparsınlar. Arvad, uşaq təhqir olunur və ayaq altına qalır, onların qeydinə qalan da yoxdur. Getmək bir problemdir, amma qayıtmaq ondan da problemdir. Orada hər bir vətəndaşın pasportunu alırlar. Pasportu kim alır? Hansı ki adiyyəti olmayan müəssisən rəhbərləri alırlar. 5 nəfərli ailəyə baxan Masallı sakini Səmədağa Rəhimovun da yolu tez-tez İrana düşür. Deyir, ərzaq bağlanandan İrana bazarlığa gedənlərin sayı da artıb. O da ayda bir dəfə Biləsuvar gömrüyündən keçməli olur. Deyir ki, dəfələrlə gömrük işçiləri ilə vətəndaşların davalarını şahid olub. Vətəndaş gələndə 1 kilo, 2 kilo yük ağır gəlir. Onlar da başlayır ki, onu müsadirə eləmək istəyirlər. Əksəriyyət ərzaq gətirməyə gedir də. Rusiya çıxış gömrüyündə də eyni vəziyyətdir. Növbətçilər ki var orada, bunlar belə deyək, belə zabitdir. Biz onların əskərləriyik. Üstüva qışqırmaq, ondan sonra belə deyək, hədələmək, nə belə. İttihamlarla bağlı Gömrük Komitəsi yalnız Sınıq Körpü məntəqəsindəki bir olay haqda açıqlama yayıb, komitə gömrüdə baş verənlərlə bağlı idarənin özünün binasında quraşılan kameraların görüntülərində yayıb bildirir ki, köbut rəftara məruz qalan qadın Qazaq sakinidir. O, qanunvericilikdə müəyyən edilən miqdardan artıq siqaret və uşaq bezlərini gömrük sərhədindən keçirməyə çalışıb. Komitə gömrük məcəlləsini xatırladaraq deyir ki, gömrük işçiləri pozuntuların qarşısını almaq, onları törətmiş şəxsləri tutub saxlamaq və vəzifələrin yerinə yetirilməsinə mane olan digər hərəkətlərin qarşısını almaq məqsədi ilə hətta fiziki qüvvə də tətbiq eləyə bilərlər. Amma komitə başqa sərhəd keçid məntəqələrində baş verənlərə aydınlıq gətirmir. Bəs bütün bu qalmaqalların, vətəndaşlarla gömrük işçiləri arasında davaların sonu olacaqmı? Azərbaycan İqtisadçılar Klubunun prezidenti Nazim Bəydəmirli deyir ki, bunun üçün gömrük komitəsi ləğv edilməlidir. Dünyanın 99% ölkələrinin heç birində gömrük komitə adında bir struktur yoxdur. Var gömrük xidməti, o da xidmət göstərir. Bir qurumdan idarə olunması məqsədə uyğun olardı. Bu qurumu ləğv edilsə, yəni birləşdirilsə başqa bir quruma, digər qurumlar da bundan fərqli deyil. Yəni ümumi münasibət dəyişdirilməlidir, monopoliya ləğv olunmalıdır. Nazim Bəydəmirli əlavə edir ki, ləğv edilməsə də heç olmasa gömrük sistemində ixtisarlar aparılmalıdır. Yerdə qalan işçilərin isə əmək haqları artırılmalıdır.